İran Müəllimləri İttifaqının Koordinasiya Şurasının məlumatına görə bir neçə gün əvvəl Qaşqay yurdun Qazrun şəhristanının Deriz kəndində 12-ci sinif şagirdi Aynaz Kərimi zorakılığa məruz qalıb və qaydalara əməl etmədiyi üçün məktəb direktoru tərəfindən cəza ilə üzləşib. Bu xəbərə görə məktəbin direktoru Rəhimi xanım qızı sıxışdırmaq üçün onun qardaşı ilə əlaqədə saxlayıb və onu məktəbdən qovub. Ailəsinin və müəllimin təzyiqlərinə dözə bilməyən qız həyatına son qoyub. Bundan bir neçə gün əvvəl Ruxna xəbər agentliyi Əfqanıstandan olan 16 yaşlı tələbə qız Arisə Xavarinin məktəb rəsmilərinin məcburi örtünmə ilə bağlı təzyiqi nəticəsində Tehran şəhərində intihar etdiyini bildirmişdi.